Biz müharibə heç vaxt istəməmişik, bugün də istəmirik. Bizə müharibə lazım deyil, bizə torpaqlarımız lazım idi. Minsk qrupunun 28 ildəki fəaliyyəti Azərbaycan xalqına qarşı yönəldilmişdir. Onların yalançı vədləri və fəaliyyətsizliyi təsadüfi deyildi. Onlar məsələni həll etmək istəmirdilər. Onlar bu torpaqları ermənilərə vəd vermişdilər. Necə ki, Sovet dövründə ermənipərəz Qarbaçov və ondan sonra Yeltsin ermənilərə vəd vermişdilər bu torpaqları. Və Fransada, Amerikada həmçinin. Bugün də bizə qarşı baxın kimlər əsas, necə deyərlər, rol oynayır. Fransa və Amerika. Açıq demək lazımdır bunu. Daha çox Fransa. Və onlar da bilməlidirlər ki, bizim iradəmizin kənarında bu bölgədə heç bir məsələ həll olunası deyil. Hansısa səfirin Şuşaya gəlməsi bizə minnət kimi təqdim edilməməlidir. Gəlir gəlsin, gəlmir, heç lazım da deyil. Güya onların gəlib gəlməməklə nəsə dəyişir? Heç də dəyişmir. Burada, torpaqda söz sahibi bizik, bizim də siyasətimiz beynəlxalq hüquqa və ədalətə əsaslanır.